Ey fena dünyada mezlumlar ağası, bak bize. Ey fena dünyada mezlumlar ağası, bak bize. Sendedir alemde her derdin devası, bak bize. Bitmez hicran derdimiz, bitmez bu ah nalemiz. Bitmez bu hicran derdimiz, bitmez bu ah nalemiz. Ayrılık etri sasar gel, ayrılık etri sasar sensiz gelen her düğmemiz. Kimsesizler kimsesiz, senden seva yok kimsemiz. Sensen Allah'ın vesi, yulen biyası, bak bize. Sensen Allah'ın vesi, yulen biyası, bak bize. Gel vilayet güneşi, hilas eyle beşeri. Eşleyen seni, gözleyen işi eleri. Eşleyen seni, gözleyen işi eleri. Zulmiden garg oldu dünya, zulmiden garg oldu dünya. El ecel feryadına ağacan, senden özge kim çatar mezlumların imdadına. İmam-ı zaman, anda veriş biz seni özzettin taç adına. Anda veriş biz seni özzettin taç adına. Ey Ali evladı, Zahra bala, bak bize. Ey Ali evladı, Zahra bala, bak bize. Gel vilayet güneşi, hilas eyle beşeri. Eşkle yabne Hasani, gözleyir şiaları. Eşkle yabne Hasani, gözleyir şiaları. Yandı aşıklar feragından ağa, yandı aşıklar feragından, üzüldü gelmedi İmam zaman. Ehli eşkin kalbine hicran derdi geldi gelmedi. Ehli eşkin kalbin hicran derdi geldi gelmedi. Sen gözledin ağacan, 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 ağacan. Gözledik her cüme xeyli, cüme geldi, gelmedin söz. Gözledik her cüme xeyli, cüme geldi, gelmedin söz. Çıxdı her şey ümmeti, nevası, bak bize. Çıxdı erşe ümmetin, ahu nevası, bak bize. Gel vilayet güneşi, hilas eyle beşeri.
Eşkle yapnal Hasan'ı gözleyir şiaları. Eşkle yapnal Hasan'ı gözleyir şiaları. Al-Gunut halında durmuş yol çeker göz gel deyir. Ağacan, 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 İmam-ı Zeval ağaya. Al-Gunut halında durmuş yol çeken göz gel deyir. Her nefeste bir dua var, her dua tez gel deyir. Her nefeste bir dua var, her dua tez gel deyir. Müntezirler gülseden can verdi sensiz gel deyir. Müntezirler gülseden can verdi sensiz gel deyir. Birden olmaz, birden olmaz zuhruna, ömrün vefası bak bize. Birden olmaz zuhruna, ömrün vefası bak bize. Birden olmaz zuhruna, ömrün vefası bak bize. Ağacan, birden olmaz zuhruna, ömrün vefası bak bize. Gel vilayet güneşi, hilas eyle beşeri. Eşkle yebnel Hasan'ı gözleyir şiaları. Eşkle yebnel Hasan'ı gözleyir şiaları. Eşkle yebnel Hasan'ı gözleyir şiaları. Ya Allahu, ya Allahu, ya Allahu, ya Allahu, ya Allahu, ya Allahu, ya Allah. İnşallah 7 defa bir zikir diyeyim size din evinizde. Ellerinizi kaldırın Allah'ın dergahına. Üzü kıbleye eyleşin. İmkan takdirinde. Ya Erhamer Rahimin, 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 ya Erhamer Rahimin. Ya Ahad bi hakkı Muhammed, ya Ali bi hakkı Ali, ya Fatır bi hakkı Fatıma, ya Muhsin bi hakkı Hasan, ya Kadim el İhsan bi hakkı Hüseyin. Allah sənə and verirəm bu gecənin hörmətinə, sənə and verirəm bu gecədə tövbə eləyənlərin ehtiramına. İlah sənə and verirəm qəlbi sınanların ehtiramına. Allahım sənə and verirəm günahkarların ya Rəb, ya Rəb deyən səslərinə. İlahə Rəb sənə and verirəm Kəbəyə, Kərbəlaya. Allah sənə and verirəm 124 min peyğəmbər ehtiramına, 14 məsumun hörmətinə. Allah bu əllər ki sənin dərgahına qaldırmışıq ilk duamız, imam-ı zamanımızın zühurun təcillə. Allahım o ağanı bizdən razı elə. İlahi o ağanın zühurunda iştirak eləməyi bizlərə nəsib elə. Bizi dini və xadim olanlardan qərar ver. Bu xidmətləri bizlərdən qəbul elə. İlahi bu xidmətləri əllərimizdən alma. İmanla yaşamağı bizlərə nəsib elə. İzzətlə bu dünyadan köçməyi bizlərə nəsib elə. Təkəbbürlükdən, pis xüsusiyyətlərdən bizləri uzaq elə. Günahlarımızdan əffü qələm çək. Gizlində elədiyim günahlarımızı bağışla, aşkarda elədiyimiz günahlarımızı bağışla. Sənlə bizim aramızda böyük-böyük fasilələrə
səbəb olan günahlarımızı bağışla. İbadətin, münacatın şirinliyini əlimizdən alan günahlarımızı bağışla. Bəlaların nazil olmasına səbəb olan günahlarımızı bağışla. İlahi və Rəbb, olar ki, bizdən dua istəyir bu qardaş bacılarımın dualarını qəbul elə. İlahi və Rəbbim, bu günləri yaşamağı, Ramazan ayının son günlərini yaşamağı, öndə gələn əhya gününü yaşamağı bizlərə nəsib elə. İlahi, bizi həqiqi tövbə eləməyi nəsib elə. İlahi və Rəbbim, ixlasla tövbə eləməyi bizlərə nəsib elə. İlahi, bizi zikrindən ayrı salma. Allahım, ya Rəbbəl aləmin, xəstələrimizə şifayı acil nayət elə. Övladı olmayanlara övlad nəsib elə. Subaylarımıza gözəl ailə nəsib elə. Ailə müşkülanların müşküllərini tezliklə həll elə. Borcu olanların borclarını verməkdə onlara yardımcı ol. Evsiz qardaşlarımıza ev nəsib elə. İşsiz qardaşlarımıza iş nəsib elə. İlahi, onlar ki, keçən illər bu məclislərdə var idilər, amma indi rəhmətə gediblər, bu məclisin feyzindən onlara nəsib elə. Hacı Şahin qardaşımızı da yad eləyə inşallah. Allah sənə and verirəm, İzzət və Cəlalıva. Bu məclisin feyzindən və rəhmətindən Hacı Şahin qardaşımızın da ruhuna əta elə. İlahi, bu qardaşlarım, əzizlərim, dua oxudlar, şeir dedilər, mədh elədilər, mərsiyə dedilər, bir kəyə Allah oxudlar. Allah onları əhl-i beytünlə məşhur elə. İlahi və Rəbbim, sənə and verirəm, İzzət və Cəlalıva, bağışlamamış bizi bu dünyadan aparma. İnşallah sizə yenə də vaxt ayırıram, dəyərli izləyicilər. Əllərinizi qaldırın, özünüzün nə acəti varsa gətirin dilinizə. Ola bilsin, bəzi acətləri mən demərəm. Siz bunu fürsət bilin, inşallah ki, dualarınızı da alarsınız. Elə sınıq qəlblə, yaşlı gözlə acətlərinizi istəyin. Ya Allah. İlahi və Rəbb, bu qardaşlarımın, bacılarımın hacətlərini eşitdin, dillərinə gətirdilər. Zatən bilirdin də, demişdin dilimizə gətir, dilimizə gətirdik. Sənə and verirəm bu gecənin ehtiramına, qardaşlarımın, bacılarımın hacətlərin tezliyinə rəva elə. İlahi, şəhidlərimizi Kərbəla şəhidləri ilə məhşur elə. Şəhidlərimizin ailələri, yaxınları, anaları, qəlblərinə hüzur və aramlıq nazil elə. Peyğəmbər və əhl-i beytinə salavat zikirlə. Allahümə salli alə Muhammed və ali Muhammed.